YouTube kanalımıza abone olun. Dekabrın 9-una gözlənilən hava şəraiti açıqlanıb. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətindən Yenivaz.com-a verilən məlumata göre, Bakıda ve Abşeron yarımadasında değişken buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi gündüz şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 7-10 dərəcə isti, gündüz 12-15 dərəcə isti olacaq. Bakıda gecə 7-9 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 765 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq rayonlarda qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 2-7 dərəcə isti olacaq.